Prezident Ilham Əliyev Yaponiyanın ölkəmizdə yeni təyin olunmuş səfiri Katsuya Watanabe-nin etimadnaməsini qəbul edib. Dövlət başçısı yaşıl iqtisadiyyata keçid, yüksək texnologiyaların inkişaf etdirilməsinin Azərbaycanın prioritet istiqamətlərindən biri olduğunu qeyd edib. Vurğulayıb ki, Azərbaycan COP29 çərçivəsində Yaponiyayla birgə işbirliyinə hazırdır. Lüksemburg səfəri Alayandə Moissər də dövlət başçısının qəbulunda olub və etimatnaməsini təqdim edib. Dövlət başçılığı Azərbaycanla Lüksemburg arasında əlaqələrin Avropa İttifaqı çərçivəsində əməkdaşlıq baxımından önəmini qeyd edib. Əməkdaşlığın inkişafı üçün səylərin fəallaşdırılmasının zəruriliyini bildirib. Bu gün prezident İlham Əliyev Perunun ölkəmizə yeni təyin olunmuş səfiri Sezar Augosto Delascassas deyasın etimatnaməsini də qəbul edib.